Salam dostlar. Bugün də 3-cü gün Bormos şəhrində, bəndəri bir şəhridir. Dövrəbəri çoxlu sahillərdir, gördüyünüz kimi. Mən qabaqçı videomda 2 gün bundan qabaq çəkmişəm. Hava çox günəş idi. Bugün hava kölgəlidir, buludluqdur və çox gellidir. Gəldim, burada Bormosun lap axır nöqtəsidir. Çox gözəl bir yerdir bura. Bu tərəfdə sahilləri görürsünüz və dəryada hər dörd tərəfdə bura bir dənə bir baləcə, yəni cəzirə kimi Bormosun yəni axır nöqtəsidir. Beləsi bir yerdir ki, mən çərxlə bir nəhvlə gəlmişəm. Və burada da çox azlı adam vardı, gördüyünüz kimi. Havaya görə bir də hər kəs gəlir burada 5-10 dəqiqə dayanır, gedir. Buranın ətrafı çox gözəldir. Buradan istədim bir video da çəkəm, yadigarı qalmış ola və siz dostlarla da şeir edəm. Burada yəni gördüyünüz kimi də burada quruluq qutulur, hər dörd tərəf olur dərya. Bax, sağ tərəf dəryadır. İndi qabaqlıdakı filmi çəkdim, ora dəryadır. Sol tərəf dəryadır. Burada bir beləsi bir torpaqlıq, yəni meşəlıq bir yerdir ki, quruluğun lap axırıdır. Həqiqət millət bura gəlir qədəm vurmaq üçün, bir dağ kimi bir yerdir. Hər 3-4 tərəfi dediyim kimi, yəni dərya olaraq burada quruluq qutulur. Millət vəli gəlir bura, bir az uca bir yerdir. Vəli çox gözəldir, millət gəlir burada qədəm vurmağa. Belə yollar var. Və vəhşi bir islah büdürsü bir güllər, ağaçlar. Gördüğünüz kimi Bormos çox uzaqda. Adı Koripon'dur, Koripon. Bax, bu gördüğünüz kimi burada da adı yazır. Bir teyidətdə burada belə kuşlar var. Nə canlıq elirlər. Gözəl çiçəklər, vəhşi çiçəklər, çox gözəl. Çox belə bətər yerlikdir, fövqəladə zor bir yerlikdir. Burada da vəsətdə bir dənə bir hovuzsa, böyük bir hovuzsa var, sudur. Dərənin vəsətində, yəni dərədir, bura su dolur. Çox gözəldir. Bu da qədim ki, 1250 yıldan qabaq burada insanlar ki yaşayırmışlar, alət deymişlər. Ki çaxmaqla görürsünüz, ot yandırmışlar, nə cür işlər edilmişlər, nə cür yaşayırmışlar. Buranın o zamanlarıdır. Mənim başına gələndə der həqiqət dörd tərəfi Bormos şəhrin, dəryanı və şəhri buradan görmək olur. Dörd tərəfi. Gördüğünüz kimi buranın dörd tərəfi dəryadır. Bu məntəqəyə ki gəldik, bura lap axırıdır, yəni torpaqlığın lap axırıdır. Buradan sonra yer yoxdur gedəsən. Çox cəlibdir. Burada bir tərəfindən bu dağlar, həqiqət bir tərəfindən gördüyünüz kimi millət çərxinə və piyada yavaş gedirlər aşağıya şəhrə tərəf. Şəhr yəni bu tərəfdədir. Çox belə gəliz yerlikdir, əsla durmaq olmur.
məntəqənin rahnıma üçün nəqşəsidir ki, şəhri hansı məntəqəyə gedəsən, bunları burada gördüyünüz kimi göstərir. Burada əmniyyət üçün bir beləsi bir otaqdır. Burada bir şəxslər işlir və dövrəbəri security üçün. Dağı gəldik aşağıya, indi suva tərəf gedirik. Və burada da bir kere salıb bir gözəl saxtumanlar var, çox qədimi. Onları da bir görək. Burada qatar da varmış, fövqəladə gözəl. Çox cəlibdir. Burada da çaxları var. Gedələr, dağı gəzələr, sonra gedələr bura var ki, çax var ki, mən çaxla getdim, o qədər də çətinliyi yoxdur. Piknikdir. Burada bir gözəl bina var. Bu çox qədimidir. Yəni bir beləsi saxtuman da ingilisdə fəqət bir tədad kətlərdə vardı. Məsələn, bunu gördüyünüz kimi bunun səxvi saman kimi bir samandır, yəni der həqiqət küləş, buğda yarpaqları, çöpləri, buğdanın çöpləri ki, səxvlər bu halətdədir və şibin də fövqəladə çox eləyiblər ki, yəni bu burada şey olmasın, yəni qardır, yağışdır, gəldi, bilafasət süzsün, tökülsün yerə ki, çox ağırlamasın. Belə bir binadır. Çox azdır beləsi bir saxtumanlar, çox belə bir səxvlər, çox azdır. Bəzi kətlərdə 2-3 dənə vardır. Şəhrin içində mütləq yox. İki mədrəsə uşaqlarının zadını gətirirlər bura. Bu məntəqədə bunlara məsələn taxıdığı bir yadavəri elirlər ki, belə bir ev eşiklər qədim bu halətdə idi, düzəldirlər bunları və bunlara örgədirlər. Ağa da bir dənə ahını şikar eləyibdir, salıb boynuna gətirir. Burada binanın içəri tərəfidir. Burada nəqət olub bir dənə qalori, kafe, şap, belə tualet servisləri və bu cür istirahətlik üçün. Ənva vaxtsanı belə bir şəkillər ki, burada bu işləri uşaqlara da örgədirlər ki, yaddan çıxmasın. Burası da Qullənin dər həqiqət aşağısında belə bir kafşapdır. Çoxlu mədrəsə uşaqlarından gətirirlər bu məntəqələrə, dolandırırlar, aşina olsunlar. Gördüyünüz kimi hər tərəf mədrəsə uşaqlarıdır və turisti də çoxlu vardır ki, bu maşınların gəlirlər, turisti də vardır. Çox görməli bir yerdir. Dər həqiqət Bormosa gələndə Londondan Bormosa 2 saatlıqdır treninə, qatarına. Və Bormosdan da bura çərxlə yarım saat ola bilər. Və maşında, otobus da yenə var. Bu kilisanı biz fikirdən buradan yol var. Kilisanı bəs gördük. O qabaqlardadır. Orada, buradan bir körpü olacaq. O xanım ki elə dedi, körpünün rədd olacaq o tərəfindadır. Burada hər tərəf qayıqdır, sudur və bura. Gənə aşağıya gələndə burada bir dənə gözəl bir church vardı, kilisa. Buranı bir xanımdan soruşdum, dedi buraya ilə get, burada gözəl bir yerdir. Mən çərxlə yavaş-yavaş gedirəm və o çörçü də sizə göstərəm. Çox gözəl bir məntəqədir. Vaqən də gözəldir.
Çerçidə kilsə çox gözəl yerdədir. Bəğəli də buradan rutxana. Çox mənzərəli. Da bu tərəfdən kilsənin böyrəbəri də çox təmiz. Çox sözdən sonra kilsəni tapdıq. Suyun bu tərəfində idi. Çoxlu yol gəlməyimiz lazım idi. Çox gözəl kilsədir, çox qədimi. Və dövrəbəri də tamamı kilsələrin bücürsü qəbristanlıqdır. Qədimi qəbrilər var burada. Tamamı kilsələr yanı bücürsüdür.